Azərbaycan Silahlı Qüvvələri beynəlxalq hüquqa riayət etməklə vətəndaşlarımızın təhlükəsizliyini təmin edir və ölkəmizin ərazilərinin Ermənistan işğalından azad edilməsi məqsədi ilə özünün suveren ərazisində fəaliyyət göstərir. Bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev Ermənistanın yeni hərbi təcavüzü ilə bağlı Əl-Ərəbiya kanalına müsahibəsində bildirib. Prezidentin köməkçisi hərbi qarşıdurmanın davam etdiyini 2 sentyabrın ilmixi -si saatlarından Ermənistan silahlı qüvvələrinin Azərbaycan mülki vətəndaşlarına qarşı atəş açdığını və Azərbaycan ordusunun öz mülki əhalisinin təhlükəsizliyini qorumaq və Ermənistanı sülhə vadar etmək üçün əks hücum tədbirləri həyata keçirdiyini bildirib. 30 ildən çoxdur ki, biz danışıqlar prosesi aparırıq, lakin Ermənistan status-kuvanı qoruyub saxlamaq üçün əlindən gələni edir. Onlar həmçinin Azərbaycanın işğal edilmiş ərazilərində qeyri-qanuni fəaliyyətlər həyata keçirirlər. Ermənlər Azərbaycanın işğal edilmiş ərazilərinə məscidlər, İslam mədəni irsini dağıdırlar. Dünyanın heç bir ölkəsində məscidlərin dağıdılması və məscidlərdə donuzların saxlanılması kimi hallar baş verməyib. Mülki Azərbaycanlıları öldürən və işğal edilmiş ərazilərdə məscidləri və İslam mədəni irsini dağdan Ermənistan İslam dünyasına və Ərəb xalqına özünü necə dost kimi göstərə bilər? Onlar bu gündə Azərbaycan mülki əhalisini öldürməyə davam edirlər. Güclü artilleriya hücumları nəticəsində mülki vətəndaşlarımız şəlaləç olub Dağır yaralanıb beynəlxalq ictimaiyyət bu vəziyyəti Ermənistanın əsl üzünü görməlidir. Biz İslam ümmətinə, xüsusilə Türkiyəyə, Səudiyyə Ərəbistanına və Pakistana minnətdarıq. Ermənistanın Azərbaycanə təcavüzünə görə bu ölkələrin Ermənistan ilə diplomatik əlaqələri yoxdur. Biz həmçinin İslam Əməkdaşlıq Təşkilatına minnətdarıq. İslam Əməkdaşlıq Təşkilatı Ermənistanın Azərbaycanə qarşı törətdiyi təcavüzü pisləyən qətnamələr qəbul edib. Hökmət Hacıyev vurğulayıb ki, Yalnız Ermənistan öz qoşunlarını Azərbaycan ərazisindən çıxardıqdan sonra sülhdan danışmaq olar. Ermənistanın Müdafiə Naziri yeni ərazilər üçün yeni müharibələr konsepsiyasını elan edib. Ermənistan nə zaman təxribatlara son qoyacaq? Ermənistan beynəlxalq ictimaiyyəti aldatmağa və çaşdırmağa son qoymalıdır. Hikmət Hacıyev Azərbaycanın dəfələrlə Ermənistan tərəfinin Yaxın Şərq ölkələrindəki muzlu və hərbçiləri Ermənistan-Azərbaycan münaqişəsiz zonasına cəlb etməyə çalışması ilə bağlı narahatlığını ifadə etdiyini bildirib. O Ermənistanın uzun illərdir belə bir siyasət yürütdüyünü və bəzi Yaxın Şərq ölkələrindən terrorçuları Azərbaycanın işğal altındakı Dağlıq Qarabağ bölgəsinə gətirdiyini və onlardan Azərbaycana qarşı istifadə etdiyini bildirib. Prezidentin köməkçisi Azərbaycanın heç bir muzluya ehtiyacı olmadığını, əksinə Azərbaycanın peşəkar silahlı qüvələrə sahib olduğunu, ölkədə kifayət qədər şəxsi heyətin və əhtiyat qüvələrinin olduğunu bildirib. Bu səbəbdən bizim başqa bir ölkənin hər hansı şəxsiyyətinə və ya muzlu döyüşçülərinə ehtiyacımız yoxdur.